Nazirlər kabineti tərəfindən təsdiq edilmiş tədbirlər planında işsiz kimi qeydiyyatı alınan şəxslərə aprel, may aylarında hər ay üçün yaşayış minimumu həcmində 190 manat bir dəfəlik ödəniş verilməsi nəzərdə tutulub. Artıq may ayı üzrə bir dəfəlik ödənişlərin təminatına da başlanılıb. Aprel, may aylarında təyin olunmuş bir dəfəlik ödənişin digər aylarda da davam edəcəyi ilə bağlı söylentilər var. 190 manat alan şəxslərin karantin rejimi bitəndən sonra da sosial yardım alacaqları fikirləri mövcuddur. Dövlət məşğulluq xidmətinin mətbuat katibi Əsmər Nəzməddin qızı redaktor aza bildirib ki, bu cür fikirlər reallığı əks etdirmir. Nazirlər kabineti tərəfindən təsdiqlənən tədbirlər planında bir dəfəlik ödənişin 2 ay müddətinə verilməsi nəzərdə tutulub.